Ermənistanda Rusiyalı hərbçilərin iştirakı ilə Birləşmiş Hava Hücumundan Müdafiə Sisteminin planlaşdırılan təlimlərinə start verilib. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuşan Stepanyan Facebook'da bildirib. Onun sözlərinə görə, birgə təlimin keçirilməsində məqsəd, kəşfiyyat və pilotsuz uçuş aparatları ilə mübarizədə effektiv mübarizə metodlarını öyrənmək. Şuşan Stepanyan bildirib ki, təlimlərin gedişində pilotsuz uçuş aparatları ilə mübarizənin yeni formaları təkmilləşdiriləcək. Təlimlərdə Ermənistan və Rusiyanın Zenit raket kompleksi dəstəsinin əsas komandirləri, qırıcı təyyarələr, eyni zamanda Ermənistan silahlı qüvvələrinin bütün Zenit raket artilleriya bölmələri iştirak edir.